trendler bugün 5-i 3-cü ay 2022-ci il tarixində keçirilmiş buraxılış imtihanının suallarına və onların izahlarına baxacaq. Gəlin başlayaq birinci sualdan. İlk sualda trigonometriyaya aid sualdır. Burada əsas trigonometrik eyniliyi yada salaq. Sinus kvadratı alfa üstə gələk. Kosinus kvadratı alfa 1-dir. Və onda gətirib burada 1-in yerinə bu ifadəni yazsaq, burada 1-in yerinə yazsaq, misalın davamı bu şəkildə olacaq. Sinus kvadratı alfa üstə gələk, kosinus kvadratı alfa, bunu 1-in yerinə yazdım. Üstə gələk, sinus kvadratı alfa, çıx, kosinus kvadratı alfa. Məxrəcdə isə 4 vur, sinus kvadratı alfa olur. Burada nə edirik? Kos kvadratları silah gedir. Sinus kvadratın üstüne sinus kvadrat gələndə olur 2 sinus kvadratı alfa. Burada da 4 sinus kvadratı alfa. Bunlar ixtisar geçsə, 2 ilə də 4 ixtisar geçsə, qalır 0, 10'da 5. İkinci sual sistem tənliyə aid sualdır. Əvəzləmədə y-in yerinə 2x-ı yazsaq, 5x üstə gəl, 2 vur 2x olur, 18. Bu da eləyir 4x. 5x doğrudan 9x 18'dirsə, x 2'dir, y istir bizden, y 2x'dir, 2 dəfə 2 eləyir 4, cavab 4'dir. Gəldi 3-cü sual, törəmə mövzusuna ait sualdır, çox sadə sualdır əslində. Burada f'-2 9 verir, yəni törəməni alırıq, törəmədə x'a 2 yazıb, bərabər eləyirik 9'a. Mən buradan yazacağım, f'-x'ı tapsaq, x kvadratın törəməsi 2x plus x'ın törəməsi 1'dir. B'yə vuranda da B. Törəmədə x'a 2 yazırıq. 2 dəfə 2, 4 plus B eləyir 9. B deyiləcək 5. Bu qədər. Bizdən də B'ni istəyirdi. Gəldik 4-cü sual. Logaritmik tənliyə aid sualdır. Toplu sualıdır. Deməli, burada 4-ü 2-nin kvadratı 8-də 2-nin kubu yazıram. Logaritm 2 əsasdan x üstə gələk. 4-ün əvəzinə yazdım 2-nin kvadratı əsasdan x, 8-in əvəzinə yazdım 2-nin kubu əsasdan x, bərabərdir 5, onda 5. Burada da əsasın qüvvəti qarşıya tərsindən çıxır. Logaritm 2 əsasdan x üstə gələk, 2-də 1 vur logaritm 2 əsasdan x üstə gələk. Burada da olur 3-də 1 vur logaritm 2 əsasdan x, bərabərdir 5, onda 5. Buradan logaritm 2 əsasdan x-ı ortaq vuruq çıxarsam, 1 üstə gəl 2-də 1, üstə gəl 3-də 1, bərabərdir 5, onda 5. Bunlar da hesablayanda logaritm 2 əsasdan x, 1, 6-da 6-dır, bu 6-da 3-dür, bu da 6-da 2-dir, eləyir 6-da 11, bərabərdir 5, onda 5-i də yazıram, 10-da 55, burada da 5-i ixtisar geçsə 2-də 11. X logaritmi tapanda, logaritm 2 əsasdan x tapanda 2-də 11-i buna vuranda tərs çeviririk, eləyir 3. Oradan da x-i tapanda olur 2 üstü 3, yəni 8, cavab 8. 5-ci sual, kompleks ədədlərə aid sualdır. Keçən ilin 30 aprel buraxılış imtihanının sualıdır. Sadəcə orada burada 4 idi, burada 2, burada sadəcə 9 və 3-i yazıb, tək fərq buradadır. Deməli, z kvadrat plus 16-dır. Bunu mən z kvadrat minus 16 y kvadrat yaza bilərəm mi? Çünki y kvadratı mənfi 1-dir. O mənfi, bu mənfini plus eləyəcək. Aşağıda da z minus 4-dir. Üstə gəl, z kvadratı plus 9-un əvəzinə də minus 9 y kvadratı yazıram. Məxrəcdə də z plus 3 y bərabərdir 12 plus 7 y. Və müxtəsər Roma desturu kimi vuruqlarını arasam z minus 4-i, z plus 4-i, məxrəcində də z minus 4-i üstə gələk. Burada z minus 3-i, z plus 3-i, məxrəcində də z plus 3-i, bərabərdir 12 plus 7-i. Burada ixtisarlarımızı eləsək. Qaldı z plus 4-i, burada da z minus 3-i eləyir 2z, 4-i-dən 3-i çıxanda i, bərabərdir 12 plus 7-i. 2z də bərabər olacaq 12 plus 6-i, hər tərəfdə 2-i ixtisar eləsək 6 plus 3-i. Və bizdən bu kompleks ədədin xəyali hissəsini istəyir, xəyali hissəsi də 3-dür,
Yəni imz bərabərdir 3 əzab 3. Sonra loqarifmik xassəsinə aid sualdır. Sualda üstdə toplama var. Toplama vurmaya parçalanır. 2 üstü 2 vur. Loqarifm 2 əsasdan kök 5. Vur 2 üstü 2 yaza bilərik. Uşaqlar qayıdıb üstlər toplananda eyni misal olur. Burada da bu 2-ni, bu 2-ni. Bunu qaldırıram kök 5-in başına. Necə ki oradan, yəni bu kök 5-in üstündəki qüvvət qarşıya keçirdi. İndi geri qayıda bilər. Onda nə olacaq? 2 üstü loqarifm 2 əsasdan kök 5-in kvadratı eləyir 5. Vur 2 üstü 2-də 4. Və burada loqarifmin xassəsinə görə 5 ilə 2-nin yerini dəyişsəm, 5 üstü loqarifm 2-dən 2 vur 4-dür. Loqarifm 2-dən 2 1-dir. 5 üstü 1 vur 4. O da eləyəcək 20. Davam eləyək növbəti suala. 7-ci sual sadə bir tənlik verib. X kubu bərabərdir mənfi 27 olur. Neçən kubu mənfi 27-dir? Mənfi 3-ün. Sonra düz bucaqlı paralelepipedin xətti ölçüləri 5, 7, 11-dir. Yəni A5-dir. B 7-dir. C 11-dir. Onun tam səthin sayısı S tamın düsturu 2 vur. A, B, üstəgəl AC, üstəgəl BC-dir. O da olacaq 2 vur. A-nı B-yə vursaq. Burada A-nı 5 verir. 5. Deməli, A vur B, yəni 5 vur 7, üstə gəl A vur C, 5 vur 11, üstə gəl B vur C, 7 vur 11. Və hesablasam, 2 vur 35, üstə gəl 55, üstə gəl 77. Bu eləyir 90. 90, 77-də buradan 167. 2-ni də 167-yə vursam, 334 eləyəcək. Cavab 334. Kvadratın sahəsi A kvadrat düsturu ilə hesablanır. A kvadrat 25 isə deməli A5-dir. Kvadratın diaqonalı tərəfinin kök kimi mislidir. A kökdə 2-dir. Çünki burada bərabər yanlı düz bucaqlı üç bucaq alınır. 45, 45, 93 bucaq alınır. 5 isə tərəf A, A, A kök olmalıdır. Yəni 5 kök. Bu qədər cavab 5 kök ki. Sonra 10-cu sual silsiləyə aid sadə sualdır. A4-ü A1-ə xırdalasam A1 plus 3D deməkdir. A1 15-dir, D də 4-dür, 3 dəfə 4, 12, 15-in üstünə də 12 gəlsək, eləyər 27. Birləşmələr nəzəriyyəsinə aid sadə sualdır. Kombinzon 6-dan 2, üstə gələk, permutasiya 5-dən 2. Kombinzonun açılışını yazsaq, 6 faktorial böl, 6-dan 2 çıxdıq, 4 faktorial vur, 2 faktorial, üstə gəl, 5 faktorial bölək, 5-dən də 2 çıxdıq, 3 faktorial. 6 faktorialla 4 faktorialı ixtisarləsək, 5 vur 6. 2 faktorial ilə 2 deməkdir, bunlar da ixtisar getsə 3, 5 dəfə 3, 15. Üstə gələk, bunlar da ixtisar getsə 1, 4 vur 5, o da eləyir 20. 15-in üstünə 20 gələndə cavab eləyəcək. 35. Vektorlara yenə çətin sual düşmüyüb. Skalyar hasili istəyir. Vektorların skalyar hasilini tapanda x-ləri bir-birinə vururuq. Üstə gəlik. Y-ləri də bir-birinə vururuq. 7 vur, mənfi 3. 32 çıx 21. O da eləyəcək 11. Bu qədər. Növbəti sualla davam edirik. Bizdən ifadənin qiymətini istəyir. Kvadrat köklərə aid sadə sualdır. Kök altında 200 belə yazıla bilərmi? 100 vur 2. 100 vur 2. Kök altında 18 yazıla bilər 9 vur 2. 240 da 240-ı da yaza bilərəm. Bu 4-ə bölünsə 60 16 vur 15. 16 vur 15. Evi belə tapdım da 244 vur 60-dır. 60-da 4 vur 15, 4 vur, 4 vur 15, o da 16 vur 15. Bölürük, kök 2-yə, kök 6, kök altında 100-dən çıxdı 10, kök 2, üstə gəl 3, kök 2, üstə gəl 4, kökdə 15. Ola bilsin bu sual səhv formada yadda qalıb ya səhv formada yazılıb. Niyə? Çünki bu eləyir 13, kök 2, üstə gəl 4, kökdə 15. Bu da kökçiyə bölünmür. Yəqin ki, burada da kökçiyə olan bir ifadə imiş. Nəsə kökçi çıxan bir
Sadələşdirib ixtisar eləyərik. Bu sualda, yəni əslində çətin sual deyil. Sadəcə əlimizdə tam dəqiq variantı yox idi. Keçdik 14-cü suala. Burada sinus 50 dərəcə ilə kosinus 40 dərəcəyə baxsam, bunlar cəmi 90 eləyən bucaqlardır. Biz nə demişdik? Cəmi 90-a bərabərdirsə, əgər alfa ilə betanın cəmi 90 dərəcədirsə, onda birinin sinusu digərinin kosinusuna bərabər. Bu ən, yəni mühüm qaydalardan biridir. Məsələn, sinus 10 dərəcə, kosinus 80 dərəcədir. Çevirmə düsturundan bu belə çıxır. İndi burada da sinus 50 ilə kosinus 40 bərabərdir. Niyə? Çünki kosinus 40-ı yaza bilərəm ki, 90 çıx 50. 90-da da ad dəyişəcək. Birinci rübdə də müsbət sinus 50 dərəcə. Gördünüzmü? Ona görə bunlar cos 40 ilə sin 50 bərabər olduğu üçün islah gedir. Qalır 2 kosinus 3x bərabər 0. Burada da cos 3x eləyir 0. Kosinusun 0-ı nə idi? Pi böl 2. Üstə gələk pi k. Burada hər tərəfi 3-ə bölsək, pi böl 6. Üstə gələk pi k böl 3 şəklində olur. 15-ci sual. Müstəvini kəsməyən AB parçasının ucları müstəvidən 3.4 və 4.6 cm məsafədədir. Bu sadə sualdır. Əvvəlki illərin imtahanlarında da görmüşdük. Müstəvini kəsməyən AB parçasının ucları fərqli məsafədədirsə, deməli bu parça müstəviyə paralel vəziyyətdə deyilmiş, beləmiş. Bir ucu A ucu, bu da B ucu olsun. Məsafə perpendikulyar deməkdir. Yəni A-dan çəkilən perpendikulyar 3.4 cm-dir, B-dən çəkilən perpendikulyar 4.6-dır. Bura A1 deyək, burada B1 deyək. Və birləşdirsəm A1, B1, burada bir trapesiya yaranır. Və bu parçanın orta nöqtəsi, parçanın orta nöqtəsini işarələsəm M, parçanın orta nöqtəsi hansı məsafədədir deyir, müstəvidən olan uzaqlığını tap, yəni məsafəni istəyir. Bu orta nöqtədir və buradan çəksən perpendikulyarı o zaman bu MM1 xətti, bu trapesiyanın orta xətti olur. Orta xətti tapmaq üçün ucuları, oturacaqları, daha doğrusu oturacaqları toplayıb yarıya bölüb. 3.4 ilə 4.6-ını topladım. 8, yarısı 4. Cavab 4. 8. Tənliyi həll elə deyir. Burada 4 ilə 2-ni 2-yə ixtisar eləsəm 1, 2. Çarpaz vursaq 4x plus 2 eləyir 10. 4x 8-dir. X da 2-dir. Gəldik 17-ci sual. Bərabərsizliyin tam həllərinin sayını tap deyir bizə. Burada necə eləyirik? Uşaqlar, hər tərəfi siz mənfi 1-ə vuraq. X kvadratı çıx 2, istiqamət dəyişir, kiçik bərabər 0. 2 də kök 2-nin kvadratıdır. Müxtəsər vurma düsturu kimi açsaq, x çıx kök 2, x də gəl kök 2, kiçik bərabərdir 0. Dəyətə 0-a bərabərləsəm, x eləyir buradan kök 2, buradan eləyir mənfi kök 2. Hər iki ucu alır, ədəd oxumda qeyd edirəm, içini qaralayıram nöqtələrin, hər iki ucu alır, mənfi kök 2, müsbət kök 2. İşarəyə müəyyənləşdirəndə ən yüksək dərəcəli x-in əmsalı budur. X kvadratda əmsalı müsbətdir. Onda bura müsbət, ən sağ isə müsbət, mənfi müsbət. Kiçik bərabərdir 0 istəyir, yəni mənfini istəyir. Bərabərsizliyin həlli mənfi kök 2, müsbət kök 2 aralığıdır. Və məndən istəyir bərabərsizliyin tam həllərinin cəmini. Kök altında 2-dən təqribən 1.4 çıxır. Bunu da, məsələn, tapmaqda necə müəyyənləşdirərsiniz? Əgər çətini çəksinizsə belə. 2-ni 100 dəfə artır, eləyir 200. 200-ün içindən çox 14-ün kvadratı var da. 196, 14 nə qədər çıxırsa, 2-dən də 1.4 çıxır. Onda bunu belə düşünmək olarmı ki, evvel ki, mənfi 1.4 ilə müsbət 1.4 arasına düşən tam ədədlər tapılmalıdır. Da, təbii ki, bunun davamı da var, irrasionaldaq. O araya düşən tam ədədlərin də sayını istəyir. Bura düşən tam ədədlər mənfi 1-dir, 0-dır, 1-dir. Cavab 3 dənə, 3 dənə tam ədəd düşür. Cəmini istəsə yər 0-dır, belə. O, mərkəzli çevrə verilmişdir. BA və BC toxunanlardır. Bir nöqtədən çəkilən toxunanlar bərabərdir. İndi bəlkə sual aidiyyatı yoxdur, amma
Bucaq ABS 50 dərəcədir. Bura 50 dərəcədir. Və məndən ADS-ni istəyir. Yəni bu bucaq. Bu daxilə çəkilmiş bucaqdır. Daxili bucaq söykəndi qövsün. Bax bunun AS-nin yarısıdır. İndi AS-ni necə tapacağım? Uşaqlar, iki toxundan çəkilibsə, onlar arasındakı bucaqla üzbəz duran qövsün cəmi 180 idi. Düzdürmü? Yəni bu qırmızıladığım qövsünlə 50 dərəcənin cəmi 180 isə bu qırmızıladığım qövs 130-dumu? Və ümumi çevrə 360 dərəcədir. Əgər bura 130-sa, bu biri qövs neçə dərəcədir? 360-dan 130 çıxsaq 230 eləyir. Bura 230 dərəcədir. Və ADS bu bucaq qövsün yarısıdır. 230-un yarısı 115 dərəcədir. Qutardı. 18-də belə getdi. Gəldik həlli tələb olunan suallara. Həlli tələb olunan suallarda deyir ki, M 2N bərabərdir. Bu sual 2020-ci ilin yenə Gəncə imtihanında düşmüşdü. 29 iyul imtihanında. Yenə eyni tipli sual var. Deməli, M bərabər 2N verib və yazıb ki, 2 vur, əkob, 2 üstü N, 3 üstü M, çıx, 3 vur, əbob, 2 üstü M, 3 üstü N, 33-dür. M plus N cəmisdir. Birincisi 2 və 3 qarşılıqlı sadə ədədlərdir. Əgər onlar qarşılıqlı sadə ədədsə, onların qüvvətləri də qarşılıqlı sadədir. O zaman qarşılıqlı sadə ədədlərin əkobu onların hasilidir. Yəni əkob onların hasil eləyəcək 2 vur, bu 2 əmsaldır. 2 üstə N vur, 3 üstə M olacaq əkobu. Çıx. Qarşılıqlı sadə olduğu üçün əbobu 1-dir. 3-ü də 1-ə vuranda 3 elədi 33. Bu 3-ü sağ tərəfi toplama ilə keçsək. 2 vur, 2 üstə N vur, 3 üstə M eləyir 36. 36-ın da 2-yə böləndə 18. 2 üstə N vur, 3 üstə M 18-dir. Burada da N, M 2-ndir. M 2-ndirsə, yerinə yazsam 2 üstə N vur, 3 üstə 2 N bərabərdir 18-dir. 3 üstə 2 N də 9 üstə N deməkdir. Yəni 3 üstə 2 N-i. 3-ün kvadratı üstə N düşünsəm, 9 üstə N eləyir. Onda həmin bu məntiqlə yanaşsam, 2 üstə N vur, 9 üstə N 18-dir. Bu da 18 üstü N eləyir. 18, N olacaq 1. N 1-dirsə, M də 2N olduğuna görə 2-dir. Onların da cəmini istəyir. 1 üstə gəl 2 eləyir, 3 cavab 3-dür. Keçdik 20-ci sual. 20-ci sual sadə sualdır. Konusun doğranı 10 sal. Deməli, bir konus çəkirəm. Bu mənim konusum. Ox kəsiyi yeri gəlmişkən bu üç bucaqdır. Konusun doğranı 10 cm-dir. Bura 10, bu da 10. Ox kəsiyinin təpədəki bucağı 60 dərəcədir. Yəni bu bucaq 60-dır. Konusun yan səthinin sahəsini istəyir. Konus desiyan PRL düsturudur. Eli bilirik, el 10-dur. Eri tapmaq qalır. Bunun üçün üç bucağın hündürlüyü median tən bölənidir bu. Çünki bərabər yanlış bucaq. Bunu çəksəm 60-ı bölər 30-30. Burada 30. 30 dərəcə bucaq qarşısındakı kateddə hipotenuzun yarısıdır 5. Yəni radiusumuz 5-dir. Doğranımız da 10-dur. Hessian düsturunda yerinə yazsam Hessian bərabərdir. Pi, R, L yerinə yazanda eləyir 50 pi, cavab 50 pi. Sonra gəldik 21-ci suala. 21-ci sual əslində toplu sualıdır. Siz bunu topluda təxmini oxşar variantda sual görülüb. Mən sizə deyim də hansı mövzuda. Bərabərsizliklər mövzusu, kvadrat bərabərsizliklər. Bərabərsizlik mövzusu 1-ci hissədə 3-cü mövzusun son sualıdır. Yəni burada bu əgər toplu dərk olunaraq işlənilibsə, biraz da keyfiyyətlə şagird gedibsə, dərk eləyərək yazıla biləcək sualdır əslində. Gəlin belə baxaq. Deyir ki, bu bərabərsizliyin həllər çoxluğu mənfi 2, 4-dür. Mən indi sizə belə bir şey deyim. X kvadrat plus BX plus C kiçikdir 0. Bu bərabərsizliyi həll eləmək üçün siz nəyəyərsiniz? Əvvəl bunun köklərini taparsınız. Düzdür mü? X1-i və X2-ni. Sonra ədəd oxunda həmin nöqtələri qeyd eləyəcəksiniz. Almır, itinaq qoyursunuz. X1, X2 aralıqlara bölürsünüz. İşarəmiz baş həddimiz müsbətdir. Çünki x kvadratın əmsalı müsbətdir. Deməli, burası müsbət, mənfi müsbət.
Və həll kimi biz bu aranımı götürürük. X1, X2 arasında mənfi işarı düşəni, çünki kiçikdir 0 istəyir. Yəni, bu bərabərsliyin həlli X1, X2 olacaq. Razıyıq, yəni o tənliyin köklərinin arası. Uşaqlar, tənliyin həllər çoxluğunu o mənfi 2, 4 verib. Diqqət edəcəyiz. Burada nə məna çıxır? Deməli, bunun həllər çoxluğu mənfi 2, 4 isə X1 mənfi 2 imiş, X2, 4 imiş. Bu o deməkdir. Yəni, x1-imiz mənfi 2, x2-imiz isə 4-dür. Və B və C-ni necə tapıram? Viet teoreminə görə köklər cəmi, bu çevrilmiş kvadrat tənlikdir, əks işarə ilə ikinci cəmi salı mənfi B-yə. Köklər hasili isə sərbəst həddə C-yə bərabərdir. Onda yerinə yazsam, x1 ilə x2-nin cəmi mənfi 2 ilə 4-ün cəmi eləyir ki, 2 mənfi B-dirsə, B eləyirmi mənfi 2? S-ni də tapanda kökləri vururuq. Mənfi 2-ni 4-ə vurduq. Mənfi 8. B tapıldı. S də tapıldı. Onda yerinə yazsam, Y bərabərdir X kvadrat. Plus BX. Yəni o da mənfi olur. B mənfidir. Mənfi 2X. Burada yerinə yazıram. Plus S. S də mənfi 8. Bu mənim funksiyam. Təpə nöqtəsinin koordinatlarını istəyir. Təpə nöqtə deyəndə M və N-i nəzərdə tutur. M-in düsturu mənfi B böl 2 A-dır. N-in düsturu 4AC çıx B kvadratı böl 4A'dır. Davamlı buradan yazıram. Onda tədbiq etsəm M bərabərdir. Mənfi B. B-miz neçədir? Mənfi 2-dir. Böl 2A. A-da 1-dir. 2 dəfə 1, 2 eləyir 1. N-in tədbiq eləsək. N-i tapmaq üçün düsturda X-in yerinə 1 də yaza bilərsiniz. Ya da düsturla 4AC, A1, C mənfi 8 çıx B kvadratı 4 böl 4A. O da 4. O da eləyir, mənfi 32, 4, mənfi 36 böl 4, cavab mənfi 9, təpə nöqtəsi 1, mənfi 9, bu qədər. Sonra gəldik 22-ci suala. 22-ci sual dərsində təm bölənin xassəsi var burada. O qədər də çətin sual deyil. ABCD paralelogramında abucanın təm böləni, sadəcə şagird təm bölənin xassəsini bilməli. Bu təm böləndir uşaqlar. Təmbələni BD diagonalını, bax bu BD diagonalını 2-nin 3-ə nisbətində bölüb. 2-nin 3-ə bölübsə, yəni 2K bura, 3K'da bura bölür. İndi burada bir məsələ var. Şagird bilsin ki, gərək, şu bucaqda, bir dəqiqə bu tərəfi silsəm. Bucaqda belə bir xassə var idi təm bölənlə bağlı. Bu tərəf A, bura B. Şu bucağın təm böləni çəkildiyi tərəfi digərlərlə mütənasib bölür. Yəni, burayın, burayın desəm, A-nın M-ə nisbəti hər öz altındakının, B-nin D-nə nisbəti mütənasibdir. Onda əgər bunlar, məsələn, 2-nin 3-ə bölünürsə, aynən B-də 2-nin 3-ə gərək bölünür. Yəni, bu 2K, 3K bölünürsə, o zaman tərəflər də həmin nisbətdə bölünməlidir 2-nin 3-ə. 2x, 3x bölünməlidir. Paralelogramı qarşı tərəfləri bərabərdir. AB 2x-də, CD-də 2x-dir. AD 3x-də, bu da 3x-dir. Və böyük tərəfi 9 cm verir. Böyük tərəf 3x-də təbii ki, 3x 9-sa, x-də 3-dür. Onda bu 3 dəfə 3, 9. 2 dəfə 3, 6. Onda burada 6-dır, burada 9-dur. Bunun perimetrini istəyir. 2 vura plus B-dir. Düstur 2 vur, 6 plus 9, 15, 2-yə də vuranda 30. Bu qədər. Bu bizim paralelogram sualı. Gəldik 23-cü sual. 23-cü sual bu cədvəl, ümumiyyətlə, oxşar belə, nətər deyim, format, sualın tipi düşüb keçən il, səhv eləmirəmsə, ya 30 apreldir, ya 29 aprel o tarixlərdən birində. Bu formada bir sual verir. Sadəcə orada hissə istəyir, burada ehtimal. Amma şagird əvvəlki illərin imtahanlarını işləyibsə, orada üzə tanış gəlməli idi sual. Yəni, sualı tanımalı idi ki, hə, mən belə bir şey işləmişəm. Cədvəldə riyaziyyat və fizika fənləri üzrə olimpiyadalarda iştirak edən şagirdlərin sayı göstərilmişdir. Təsadüfi seçilmiş iki şagirddən birinin riyaziyyat üzrə olimpiyadada iştirak edən oğlan, digərinin fizika üzrə olimpiyadada iştirak edən qız şagird olması hadisəsinin ehtimalını istəyir. Uşaqlar, cədvələ baxsam, riyaziyyat fənnindən iştirak edən oğlanlar Y, qızlar 3X göstərir və cəmi 10 yazıb. Deməli,
Nə yazacağıq? 3x plus y bərabərdir 10-a. Fizika fənnində olanlar 2y, qızlar isə x-dir. Deməli, x plus 2y də 10-dur. Sistemə salıb, həll eləsəm, birincinin hər tərəfini mənfi 2-yə vursam, olur mənfi 6x minus 2y, mənfi 20-dir. Burada da bu biri olduğu kimi qalsa x plus 2y də 10-dur. Tərəf-tərəfə toplasam, mənfi 5x mənfi 10-dursa, x də 2-dir. X 2-dirsə gətirib yerinə yazsam elə burada. 2 plus 2y 10-dursa, ondan 2 çıxdıq 8, 2y eləyir 8, y eləyir 4. Onda gətirək cədvəldə yerinə yazaq. X-a 2, 3 dəfə 2 eləyir 6, burada da 2. Y 4, burada 4. Y burada 8. Düzdür mü? Cəmi görsünüz, onu ödənir. İndi gəlin, sualı bir oxuyaq. Təsadüfi seçilmiş iki şagirddən birinin riyaziyyat üzrə olimpiyadada iştirak edən oğlan, riyaziyyat üzrə olimpiyadada iştirak edən oğlanlar 4 nəfərdir. Yəni, biri buradan seçilir. Digəri isə fizika üzrə olimpiyadada iştirak edən qız, yəni bu 2 nəfər. Ehtimalını tapırıq. Deməli, məxrəcdə nə yazırıq? Ehtimal, əlverişli hallar sayının mümkün hallar sayına nisbətidir. Məxrəcdə mümkün hallar nədir? Cəmi bizdə 10 uşaq riyaziyyatdan, 10 uşaq fizikadan 20 uşaq olimpiyadada iştirak edir. Və bu 20 uşaqdan neçəsi seçilir? İkisi. Kombinzon 20-dən 2 yazırıq. Sürətdə çeşidləyirik. Şagirdlərdən, o 2 şagirddən biri, bax bu 4 nəfərdən seçilir. Riyaziyyat üzrə gedən oğlanlardan. O da 4 nəfər. 4-dən biri. Kombinzon 4-dən 1 vuraq. Digər biri isə fizikadan iştirak edən qızlardan, yəni 2-dən biridir. Yəni, burada dairəyə aldıqları. Kombinzon sağ indeksi 1-dirsə cavab 4-dür burada. Digəri 2-dir. Kombinzon 20-dən 2-ni hesablayan 20 faktorial böl. 20-dən 2 çıxdım 18 faktorial böl 2 faktorial. 18 faktorialla aparsam bunu 20 vur 19. 2 faktorial da 2 deməkdir. 20 ilə getsə burada qalır 10. Deməli, məxrəcdə qalır 190. Sürətdə qalır 8, bunlar da hətta ixtisar gedir 4 bölək 95. Və son 2 sual. Burada 3 bucaq sualı var. ABC 3 bucağı verilib gördüyümüz kimi. AM və S-in medianları perpendikulyardır. AM 5-dir, S-in 6-dır. ABC 3 bucağının sahəsini tapın deyir. Ümumiyyətlə, o medianların kəsişmə nöqtəsi düzdür mü? Medianlar kəsişəndə təpədən başlayaraq 2-nin 1-ə bölünür. Yəni 2K bura, 1K buradırsa, onda elir 3K. AM 3K-dır. 3K-da nəyə bərabərdir? 5-ə. K eləyəcək 5 böl 3. K 5 böl 3-dürsə, bu 2K hissəsi olacaq 10 böl 3. Yəni 5 böl 3-ü 2-yə vuranda, bax bu hissə oldu 10 böl 3. Burada 5 böl 3-dür. Bura lazım deyil heç. Bura 5 böl 3-dür. Sonra S-in median da 6-dır. Yenə bu da 2-nin 1-ə bölünür. 2K, 1K. Cəmilir 3K. 3K 6-dır. K da 2-dir. K 2-dirsə o zaman 3 dəfə 2, 4. 2 dəfə 2, 4. Burada 2. Uşaqlar, İndi baxıram, məndən bütöv üç bucağın sahəsini istəyir. Gəlin bir şeyi yadımıza salaq. Üç bucağın medianı və sahənin nə əlaqəsi var? Bir median sahəni yarı bölür. Yəni, bu S1, bu S2 desəm, S1, S2-yə bərabərdir. Hər ikisi də ümumi sahənin yarısı, ümumi sahə S-cə yarısı. İki median üçün xassə yoxdur bizdə. Üç median isə altı bərabər sahəyə bölür. Düzdür, uşaqlar? Yəni, bax, bu altısının da sahəsi eynidir. İki median üçün xassə yoxdur. Və onda gəlin əvvəlcə burada AOC üç bucağın sahəsini tapaq. AOC necə üç bucaqdır? AOC düz bucaqlı üç bucaq. Düz bucaqlı üç bucağın sahəsi katetlərin hasil yarısı deyil. Katetin biri nədir? 10 böl 3. Digər nədir? 4. Bölür 2-yə. Orada da 3 vurulur bu məxrəcdəki 2-yə 6, 4 dəfə 10, 40. Bunlar da 2-yə ixtisar eləsək, 20 böl 3. İndi AOC-nin sahəsi 20 böl 3-dür. Və mən 2 median üçün xassə bilmirəm.
O zaman gəlin 3-cü medianı da çəkək. 3-cü medianı B təpəsindən çəksəm. 6 bərabər sahəyə mi bölünür? Və 20 böl 3 düsə bu AOC-nin sahəsi, bu sahə 20 böl 3 düsə, hər birinə qalır 10 böl 3. 10 böl 3, burada 10 böl 3. Onda onların hər biri 10 böl 3 düsə, bu da 10 böl 3-dür, buradakı da, buradakı da. Yəni 6 dənə 10 böl 3 var. Ümumi sahəni tapanda onda, ümumi ABC-nin sahəsini tapanda 10 böl 3-ün 6 qatı eləyər 20. Ya da elə AOC-nin sahəsinin 3 qatı elə də düşünmək olar. Çünki bilirsiniz niyə 3-ə vurmaqla da getmək olardı. Bu, burada elə bil ki, bu xassə demədi. Bu xassədə medianın, bax elə bil ki, bu hissə bütövlükdə 2 dənə üç bucaqdır. Bu da 2 dənə üç bucaqdır. Bu da 2 dənə üç bucaqdır. Bu hissələr bir-birinə bərabər deyil. Ona görə bir 3 dənə eyni sahəli bucaq alınır da. Ona görə biz evin 3-dən birini tapmışdıq 20 bölüşlə. Ümumi də 20 çıxır. Yəni ya ilə yazın, ya belə. Və gəldik son 25-ci suala. Şagirdlər ilk başta bununla çətini çəkiblər. Amma diqqətli abituriyent görər ki, bunları ortaq məxrəcə gətirib toplamalıdır və nəticə buna bərabər eləməlidir. Gəlin onda biz toplayaq. AX böl X minus 4-ün üstünə gələn BX plus C böl X plus 4. Ortaq məxrəc bunların hasilidir. O da eləyir X kvadrat minus 16. Burada AX vurulur X plus 4-də. Yəni, adi bildiyimiz ortaq məxrəcə gətirmək. Vur X minus 4. Bunu açıb sadələşdirsək. Olur AX X-a vurduq AX kvadrat plus 4 AX. Üstə gələ BX X-a vurduq BX kvadrat minus 4 BX plus CX minus 4 C böl X kvadrat minus 16. Burada belə bir sadələşdirmə eləyəcəm. X kvadrat olanları bir yan yana yazıram. A plus BX kvadrat. Mərtəzə xaricinə çıxartdım X kvadratını. X olan bir burada var, bir burada var, bir də burada var. İstəyirsiniz, mən bunun davamını aşağıdan yazardım gərək. Deməli, məxrəc qalsın yerində X kvadrat çıx 16. Sürətdən eynirəm. X kvadratlarını bir. A plus B X kvadrat. Üstə gəl. 4 AX, 4 BX və CX. Buradan X-ı çıxartsam. 4A çıx 4B plus C vur X çıx sərbəst 4C. Bu bizim ifadəmiz. Bizə deyir ki, indi bu cəm bərabərdir. 35X çıx 12 böl X kvadratı çıx 16-ya. Gəlin baxaq. Məxrəclər eynidirsə, sürətlər də eynidir, düzdürmü? Sürətdə diqqət edin, sol tərəfdə X kvadrat var, sağda yoxdur. Bu nə deməkdir? Deməli, x kvadratın əmsalı 0 imiş ki, o yoxdur. A plus B 0-dır. X-ın əmsalı burada 35-dir. Burada isə 4A çıx 4B plus C-dir. 4A çıx 4B plus C-ni 35-ə bərabər eləm. Sərbəst həddimiz mənfi 4C-dir. Burada da mənfi 12-dir. Mənfi 4C-ni də mənfi 12-yə bərabər eləm və sistemi həll eləyəm. Əvvəlcə, buradan C-ni tapsam, C eləyir müsbət 3. Gətirib onu da burada yerinə yazsam. 4A çıx 4B plus 3 35-dir. 35-dən 3 çıxdıq 32. 4A çıx 4B 32-dir. Hər tərəfi də 4-ə ixtisar eləsək A minus B neçədir? 8. İndi A plus B də 0 idi. Bunlar təzdən sistemə salsaq. A plus B 0, A minus B 8. Sistemə salıb tərəf-tərəfə toplasam B-lər getsə 2A 8-dirsə A 4. A 4 isə, aynan B-in də cəmi 0-dır, B mənfi 4-dür. Bizdən də A parametrinin qiymətini istəyirdi, cavab 4. Bu qədər. Oldu, sağ olun, növbəti imtahanlarda görüşərik.